Artık 246. stoldayım. Yavaş yavaş zavallan son. Sahi çok ağır. Selamünaleyküm əzizlər. Allah dünya və axirəti zəbad eləsin. Hər kim hər növ xidmət edibsə, mənəvi, maddi, fiziki, bu məhrəm ayın əvvəlindən ta səfər ayının sonuna zan və bundan sonra qiyamət gününə zan Allah təala dünya və axirətdən abad eləsin. Allah təala deməyən xəstələrin, məclisdən xüsusluğa ehtiyac olan insanların anamız Zəhra Asanullah əleyhəyə xatir şəfa versin inşallah. Allah Allah evi olmayanlara dünya və axirətdə rahat mənzillər nəsib eləsin. Subay bacı qardaşlarına Allah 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 özlərə nəsib eləsin ki, qurula nə qədər mübarək olsunlar. Allah Allah axsaqqalaq bir çeyrəmiz ki, bizləri əhl-i bir məktəbi öyrədi, bilək yaşadıblar. Və inşallah uzaqlarımızın nemətidir, ziynətidir. Allah təala onları hidayət olunanları haqqa hidayət eləsin. Hidayət olanlarla baxın, Allah təala ömürlərini, bundan sonraki ömürlərini bərəkət versin inşallah. Allah təala bu mübarək səfərin dadını hər kəsə dadırsın. Qardaşlar, ömür qısadır, bazılar. Ömür qısadır, bazaraq bu qısa ömürü sərf eləyək faydalı şeylər. Dünya malının istifadəliyi ahirət əldə eləmək üçün. Hər kəs ki, qirələnir ki, imkan yoxdur, işsizlikdir, xəstəmə əlzim var. Mən çox Allah görmüşəm ki, qəpi sahibi olmayan, yəni ki, işsiz adam dəfələrlə ərbəyinə gəlir. Mən şahidəyəm ki, mənim qardaşımızın balası yağın nəticəsində reanimasiyadadır, xəstəxanada. Amma ona baxmayaraq Ağa İmam Hüseyin Ələsəlamın ziyarətini əldən verməyib. Xəstə məriz insanlar var ki, heç nəyə baxmayaraq gəliblər və şərəflə bu ziyarəti çalışıblar, əldə eləsinlər. Allah hər birinizdən razı olsun inşallah. Allah dünya və axirət bizə abad eləsin. Əcdadlarımızdan tutmuş da valideynlərimizə zən Allah təala o kəslərin ruhlarını şad eləsin ki Əhl-i Beyt məktəbini yaşadıb bizlərə əmanət veriblər. Bizlər də bu qiyamət günü sübhümüzdən gəlib vaxtlarımızdan bunu doğurmağa çalışmalıyıq. Belə Allah nə var yoldaşım? Salamünaleyküm, rəhmət olsun. Ağarlı olsun inşallah. Qardaşımız birinci dəfə gəlib. Amma inşallah ki, bu yolun yolçusu oldu. Allah qəbul eləsin inşallah.